Strategi məhsul olan kartof çörəkdən sonra ən çox ehtiyac duyulan qida növü sayılır. Muxtar respublikamızda da bu bitkinin yetişdirilməsi üçün münbit şərait var. Bununla bağlı qəbul edilən dövlət proqramlarının nəticəsində artıq kartofçuluq muxtar respublikada ənənəvi bir sahəyə çevrilib. Buna görə də bu əhəmiyyətli tərəvəşçiliyin inkişafına muxtar respublikamızın torpaq mülkiyyətçiləri tərəfindən böyük maraq yaranıb. Dövlət tərəfindən həyata keçirilən tədbirlərin nəticəsi olaraq kartof əkini sahələri ildən ilə genişləndirilir. Ötən il muxtar respublikada 3228 hektar sahədə kartof əkilib. Sahələrdən 50 min tona yaxın məhsul əldə olunub. Bu ildə təsərrüfatçılar kartof əkinlərini genişləndiriblər. Ötən il 17 min tona yaxın kartof əldə edən Şərir rayonunun torpaq mülkiyyətçiləri onun əkilib becərilməsində zəngin təcrübəyə malikdirlər. Son illər bu gəlirli təsərrüfat sahələrinin inkişafına göstərilən qayğı yüksək keyfiyyətli məhsul istehsalına səbəb olub. Kartofçuluqda təcrübə qazanan torpaq mülkiyyətçilərinin əməyi, zəhməti sayəsində nəinki onlar ailələrinin, eləcə də Rayon və Naxçıvan şəhər əhalisinin bu məhsula olan tələbatının ödənilməsində mühüm rol oynayırlar. Ötən il Şərir rayonunda 1094 hektar sahədə kartof əkini aparılıb. Məhsuldarlıq hektardan 154,4 sentner olub. 2020-ci ildə isə 400 hektara yaxın sahədə kartof əkilib və Əkin davam edir. Bərəkətli və məhsuldar torpaq sahələri olan Şəhrurda cari təsərrüfat ilində də işlər uğurla təqdim edilir. Mütəxəssislər bildirirlər ki, əkin sahələrində əsasən mövsümə uyğun olaraq aqrotexniki tədbirlər aparılmalı, yüksək məhsul əldə etmək üçün lazımi hazırlıq işləri görülməli, özvü gübrələr verilməlidir açından qabaq növbəli açan sistemini tətbiq olunur. Açından qabaq eyni zamanda şum gedən zaman üzvi köblərin verilməsi həyata keçirilir və toxumla yerə saplan zaman mineral köblərlə birlikdə açan kesilməsi həyata keçirilir. Bu da gələcəkdə daha yüksək məhsul aldı olmasına gətirib çıxarılır. İntersev metodlara, mütərəqqi suvarmalara əməl etməklə daha yüksək məhsul aldı olunur. Kartofun əçinin üçün texnikanın, torpağın hazırlanma mərhələni əsasən payız mövsümündə Fəizin sonlarında həyata keçiririk. Torpağın şumlanması, əlavə digər becərilməşləri və şırımlanıb, əkin həyata keçirildikdən sonra torpaq üstü deyilən bir herbisiddən istifadə edirik. Əsas qulluq işlərimiz texnikanın sayəsində həyata keçirilir. Bunun üçün də bizdə yetişdirilən kartof məhsulu ekoloji cəhtdən daha sağlamdır. Qeyd edək ki, Şəhrurdə əkilən faraş kartof may ayının 2-ci 10 günlüyündə bazara çıxarılacaq. Gördünüz, bax bu sahələrdə faraşq toxumu açını həyata keçirilmişdir. Çünki bu günlərdə Muxtar Respublikamızda açılan quatuf sahələrinin əşəriyatı tez yetişən sortlardan açını həyata keçirilir. Elə bu baxımdan Marabella sortu qeyd olunduğu kimi Muxtar Respublikanın torpaq iqlim şəraitinə uyğundur. Bu il ilk dəfə olaraq Şərir rayonunda istixana şəraitində kartof əkininə başlanılıb. Mütəxəssislərin fikrinə görə bu şəraitdə kartofun vegetasiya müddəti açıq sahələrlə müqayisədə 2 həftə tez baş verir. Eyni zamanda tez yetişən kartofun alış qiyməti də yüksək olur. Bu il biz e, ilk olaraq e, bir eksperiment xarakterli istilik xana şəraitində kartof əkininə qoymuşuq. Bunun da məqsədi ondan ibarətdir ki, biz çalışırıq ki, yerli məhsul e, bitmədən yenidən yeni açılmış kartof məhsulu ilə bazardan təchizatı təmin edə bilər. Bu məqsədlə 200 metr sahədə biz bu il islişmə şəraitində əkin işi aparmışıq və bunun nəticələrindən əsl olaraq gələcəkdə bu işi bir az da genişləndirməyi düşünürük. Qeyd edək ki, kartof əkinləri əsasən rayonun Aralıq, Ələkli, Şəhər kənd zeyvə düdəncə xanlıqlar sərxanlı kəndlərində aparılır. Kartof istehsalında başlıca diqqət yetirilən məsələlərdən biri də yüksək reproduksiyalı toxumlarla təchizat məsələsidir. Artıq bu da öz həllini tapıb. Muxtar respublikada yaradılmış toxumçuluq təsərrüfatları ayrı-ayrı sahibkarlar keyfiyyətli toxum məhsulları ilə kartofçuluqla məşğul olanlara yaxından köməklik göstərir. Xarici ölkələrdən gətirilən toxumluq kartofa isə gömrük rüsumları alınmır. Əkin sahələrinin genişləndirilməsi üçün təsərrüfat suyunun olan tələbatı ödənilməsi. Qapalı suvarma şəbəkələrinin qurulması, torpaq mülkiyyətçilərinin güzəştli şərtlərlə kredit, texnika və avadanlıqlarla təmin olunması hesabına torpaq mülkiyyətçilərinin kartofçuluğu olan marağı artır. Bu istiqamətdə mütəmadi olaraq fermerlər və təsərrüfat sahibi olanlar dövlət tərəfindən texnika ilə təmin olunurlar. Bu məqsədlə Agroleasing açıq səhmdar cəmiyyəti tərəfindən Muxtar Respublikaya 8 kartof əkin və kartof çıxaran avadanlıq gətirilib. 104-ü gözəşli şərtlərlə fermerlərə satılıb. Aqrar sahədə aparılan məqsəd yönlü tədbirlərin nəticəsidir ki, bu gün anbarlarda kifayət qədər kartof ehtiyatı yaradılıb. Bu da Muxtar Respublika əhalisinin il boyu mütəmadi olaraq ərzaqla təminatına imkan verir. Son illərə qədər Muxtar Respublikada bu məhsullara olan ehtiyac idxal hesabına ödənilirdisə, hazırda bu tələbat yerli istehsal hesabına təmin edilir. Turab Hazızadə, Vurğun Bağirov, xəbərlər.